Mən 2 fevral 2019-cu il tarixində Göygöl şəhərinə hüzur mərasiminə getmişdim. Orada qəbristanlığa gedəsi oldum. Və orada gördüyüm nə? Göygöl rəhbərliyi, bələdiyyə sədri, icra başçısı və şəhər nümayəndəliyi belə çıxır ki, o qədər harınlaşıblar ki, qəbristanlıqda hətta mənim ulularımın qəbrinin tam ortasından divar çəkiblər. O ulumun ki, hansı ki, ən yaxın qohumumdur, babamın qardaşıdır, sonsuz olduğu üçün ona başdaşı qoyulmayıbdır. Onun qəbrinin tam ortasından hasar çəkiblər. Orada da göstərilir, indi sizə təqdim edəcək bunu. Və bunu da bildirim ki, Göygöl rayonunun həmin qəbristanlığı mənim ulularımın üzərində qurulubdur. O barədə də sizə təqdimat olacaq. Bunlar mənə 6 sot torpağı verə bilmirlər. Hətta mənim ulularımın qəbir yerlərini də pula çevirirlər. Göygöl rayonunda bir qəbir yeri 250 manatdır. Araşdırın görək, bələdiyyə fondunu oradan nə qədər vəsait yatırılır. Bu hərməzçiliklərə Arif Seyidov sənə, Mikail Hacıyev sənə, Turan Əliyev sənə dər vaxt verirəm. O özbaşınalıq dərhal aradan qaldırılmasa prezidentin administrasiyasında saat 12-nin yarısı yaxınlaşacaq. 15:00-da Mikail Hacıyev sənə burdan xəbərdarlıq eləyirəm. Bələdiyyələrlə iş mərkəzinin rəhbəri Cahir Əlizadənin yanına gedəcəm. Dərhal o məsələni aradan qaldırırsınız. Bugün mən bələdiyyə fondunda olan qəbristanlıq ərazilərinin rəhbəri Müşfiqlə dəfələrlə danışmışam. Bu məsələ birinci gün 11:00-a qədər həll edilsin və aradan qaldırılsın. O cümlədən mənə çatası 6 sot torpaq sahəsi mənim valideynlərimin haqqı olduğu üçün dərhal təmin edilsin. Bu xaosları, özbaşınalıqları aradan qaldırın. Bu Göygöl torpaqlarını satıb taladınız. Arif Seyidov 2 hektarlarının rayonun ən gözəl ərazilərində torpaq yiyələnir. Mikail Hacıyev 5 hektarlarının üzüm bağı deyilən ərazidə torpaq yiyələnə bilir. Mən 6 sot torpağı Göygöl rayonunda ala bilmirəm. O cümlədən onu da bildirim ki, 19 yanvar tarixində mən mitinqdə iştirak etdiyimə görə mənim qeydiyyatda olduğum Rəsulzadə 30 ünvanına polislər tərəfindən mən deyərəm ki, basqın olubdur. Mənim keçmiş qonşularımı narahat ediblər. Bu nə öz başınalıqdır. Konstitusiyanın mənə icazə verdiyi sərbəst toplaşma azadlığı var. Konstitusiyanın mənə verdiyi vətəndaş hüquqları var. Bu nə dərəbəliklər də özünüzdən çıxardırsınız. Bəsdirin. Göygöl polisi geçsin 2006-cı ildə oğurlanan qazanların oğrusunu tutsun. Mənim dalımdan qoşun göndərir ki, gedin onu tapın, gətirin.